Hər bir dövlətin varlığının əsas təminatçılarından biri də onun qanunlar toplusudur. Türk dünyası ölkələrinin demokratik qayda qanunları toplusunda özünə məxsus qəbul olunma tarixləri vardır. 8 dekabrda o tarixlərdəndir. Belə ki, Özbekistan Respublikasının konstitusiyası məhz bu tarixdə qəbul olunub və elə bu gündə də qüvvəyə minib. Bu fikir ilk dəfə 1990-cı il iyun 20-sində ölkə Ali Sovetinin ikinci sessiyasında irəli sürülsə də, ölkə daxili problemlər səbəbindən qəbulu gecikib. Ən yüksək hüquqi qüvvəyə malik siyasi hüquq sənədə indiyə tək 14 dəfə dəyişiklik və əlavələr olunub. Konstitusiya layihəsi hazırlanarkən dünya təcrübəsi öyrənilib, insan hüquqları, demokratiya və qanunvericilik sahəsində də dünyada əldə edilən uğurlar nəzərə alınıb. Bəs bu qanunlar toplusu xalq tərəfindən necə qarşılanıb? 1992-ci il sentyabrın 26-sında Özbekistan Respublikasının konstitusiyasının layihəsi ümumxalq müzakirəsi üçün mətbuatda dərc olundu. Müzakirə təxminən 2 aya qədər davam etdi. Bu zaman içərisində verilən təkliflər əsasında düzəlişlər edilməklə yenidən layihə 1992-ci il noyabrın 26-sında mətbuatda dərc olundu. Ümumilikdə Ümumi Respublika müzakirəsi zamanı 6000-dən çox təklif verilib və onlar komissiya tərəfindən baxılmaq üçün qəbul edilib. Bugün Özbekistan konstitusiyası demokratik baxımdan dünya sıralarında öz yerini xüsusilə qorumağı bacarmaqdadır.